Sami İsmailov. İsmailov yenə gəlmişəm bu prezident bizim ailə başkomandanın olduğu iqamətin qarşısındayam. Mən hər dəfə çıxışımda dedim, hətta intihara da cəhd eləmişəm. Qoymayıblar. Yəni qardaş, özümüzü partladırıq, qoymurlar, yandırıq, qoymurlar, gülləliyik, qoymurlar. 6 il dev növbəsindəyəm. 5 il prezidentə qayıt pensiya almışam. Lakin ona baxmayaraq bu sosial müdafiə naziri gələndən bu anası erməni mənim pensiyamı dayandırıb. Elə keçən dəfə ali başkomandanın evinə getdim, yaşadığı evin qarşısında bizi tutdular, bizi apardılar. Düzdür, bizi incitmədilər, amma mən komandir İlham Əliyevlə görüşmək istəyirəm. Mən bu nazirdir, bu mavindir, bu köməkçidir, mənə lazımdır. Mənim komandirim də bu formadan geyinir. Mən də onu, mən ev növbəsindəyəm. Bu nazirin deputatın o qədər evləri var ki, millətlərlə evini sayını bilmir. Mən qara-qara evdə kirədə qalıram. Mən heç nə istəmirəm. Can ali başkomanda, yəni biz qazilər arxasında. Keçən dəfə yaşadığı evin qarşısına getdim. Bizi burada tutdular. Niyə tutula bilmirəm? Biz komandir İlham Əliyevlə görüşməsin. Mən heç bir nazir, nə baş nazir, nə kiçik nazir, nə balaca nazir, mən balacan balası mənə lazımdır. Mənim üçün böyükdür Allahdır, o birisidir. Yəni mən İlham Əliyevlə görüşməsin. 5 il prezident təqaüd aldım, ali başkomandan, ali İlham Əliyev. 1 il 7 ay papanda yatdım. 5 ildir, 5 il 8 ay ev növbəsində. Niyə mi vermirsən? 2 körpü ilə mən Qaraqarel Nizami rayonunda kirədə qaldım. Gələcəyin əsgəri 18 yaş tamamına kim gedəcək ki? Bu sosial müdafiə nazirindən mədəm bulaşıb bu anası erməni ilə mən çaqqaşmaqdan yorulmuşam ki də. Mənim özüm həstə düşürəm. Mən komandir İlham Əliyevdən, ali başkomandan ev növbəsində. Niyə verilmir? Mən İlham Əliyevdən istəyirəm köməyimi, ali başkomandan. Mən başqa heç bir şey istəmirəm. Evimi istəyirəm də pensiyam. Sağlamam xidmətə qayıtar. Sağlam deyimsə pensiyam. Yəni hər bir şeyini qoymurlar. Neçənci ildə hara döyüşmüsünüz? 2016 keçəndə mən ayağıma travmatım, tərtərin sahəsi. 1 il 7 ay papan dəyətmişəm. 5 il prezidentə qədər pensiya almışam. 5 ildə də 12 ev yatışlarım var. Mərkəzi banisədə, papan, nefti, qrizi, hamısı. Da burada dolu, da burada ağ yeri yoxdur, ona bir rüşqə deyə də. Yəni rüşqə da qutarıb, dəftər də qutarıb. Yəni gəlmişəm 17-ci ildən 28 il, 84 nömrə sənədə var, ali başkomandanın sənədə ev növbəsindən. 5 il, 6 il dev növbəsi gözləməyəm, bu 6 ildir. 6 il dev gözləməyəm, bu nazirlərin məmurlar, bu qədər evlər var, bu papağı boş biçin məmur var. Bunlar müğənniyə gündə bir ev var. Qeyriyyətiniz, müğənniyə torpaq. Sizin tələbiniz hal-hazırda ev növbəsi? Ev növbəm var, mənim evimi istəyirəm. Nizami rayonunda qara-qaradır, kirədə yaşayıram mən. Mən gələcəyin əsgərini verdim, 18 yaş tamamında gələcək qapıdır, ver. Nə verim Samə? Sən nə verdin ki, mən sana nə verəm? Sən mənə nə verdin ki mənə? Siz ev növbəsində düşmüşsən, niyə verilmədi? Səbəb nədir? Qardaş, bəs mən deyirəm ki, bu sosial müdafiə naziri mən qanun Azərbaycanı bu erməni mənlə bacara bilməz. Allahın mən əmrini. Deyilir veriləcək yoxsa gözlə yoxsa deyilir ta verilmir. Bəli, bəli. Ev növbəsindəyəm. Ali başkomandan sərəncam kim ləğv edə bilər? Kim peçatını poza bilər? Bu nazir kimdir və yaxud deputat kimdir və yaxud topçu kimdir? Biz də ali başkomandan keçən bir yaşadığı evin qarşısına getdik, məni tutdular. Biz də hörmətli eləmədik polis əməkdaşlarına, bu müəyyən qurumlar. Haqqımı deyirəm, mənim ali başkomandan bu formadan gedir, mən də bu formadan gedim. Getdim deyim ki, ali başkomandan çay içək, məni qəbul edən məsələn əsgərlə, dərdimi deyim. Qardaş, mən axtarışda döyəm, siyasətçi döyəm, mən ancaq evimi istəyirəm, kirələrdə çürümüşəm. Mən 5 ildir kirələrdə çürüyürəm. Ali başkomandan bir dənə nədir ki, bu boyda milyardlar gedir, bu boyda nazirlərin villaları var, nə bilim, gələcək olan o sülaləri, olunmayan o şey, nəbələr var. Bizi deyib qorumayan nəvələr var, xaricdə də yatır, harınır, asatırın, yer, zəhər olsun, nə bilim o, varlı yeməklər yer, o bizim yeməklərdir, yenə haram olacaq onların hamısı, qan qısacaqlar. Nətər ki, mən acından batıram, o da elə batacaq Allahın izniyle, onlara Allah bəla verir. Sizin şikayətiniz hansı mən olalım? Mənim şikayətim sosial müdafiə nazirindən, mənim hansı şikayətim ola bilər? Canab Geyra Falkon Vlayt Evozu, mən dəfələrlə səsləmişəm, Canab Geyra Falkon Vlayt Evozu bizim güc strukturumuzdur. Yəni, bu layiq evozluqda mənim heç bir narazılığım yoxdur. Çox sağ olsun ki, hələ biz qazilərə uğurla hörmət edirik. Mənim şikayətim sosial müdafiə nazirindən, qardaş. 5 il prezidentə qayıtıb pensiya almışam. Niyə kəsdin? Soğulumun qaytar xidmətə qoy, mən deyim, yenə səni qoruyum. Sənin o bağcını... Pensiyanızın bərpası və ev tələbi. Bəli, qardaş, bəli, bəli, bəli. Mən 5 il prezidentə qayıtıb, sana Ali Başkomandan yoldan keçən təqayıt vermir ki. Mən 6 il deyim növbəsi, evimi istəyirəm, yaşamaq istəyirəm. Qo gələdən əsgəri evimdə yibəyilsin, yenə sağa verim. Amma mən əsgər verməyəcəm. Niyə verməyəcəm? Sən bana nə verdin ki, mən sana verəm? Səhv mi deyirəm, bəy? Pensiyanın kəsilməsi ilə bağlı nə deyirlər? Pensiyanın kəsilməsi ilə bağlı, indi oturaq da dua eləyək, gör, əlimiz Allaha çax. Neyin etdə, deyir gündəm, bu ha bax vəzifədən
çıxıb getsə dayısının anasının yanında, bu Paşinyan, mənim pensiyam verirlər. Bu adam mənə düşüb də bu vəziyyət. Bəs səbəb nə göstərir sizin pensiya göstərir? Təzə meyyərlərə uyğun gəl. Bunlar təzə meyyər gərək başın olmaya, qıçan olmaya, satın olmaya, qulağın olmaya, paraşaqqan olmaya. Elə bir 10 minik bura səni. Ay, sənin balan özün. Sənin balan qoy getsin özün, sonra mən nəhlə toxuyum. Ay, niyə məni pensiyam dayanır? Niyə yaşayışım dayanır? Ha? Nə yedirim mən körpələrə? Ha? Gələcəyin əsgərini böyüdürüm də, qoy getsin səni qorusa, sən yenə burada çiyinlə o 5-5 motorda, nə bilim, o asatirin yeri zəhərin olsun, nə bilim, o bahalı yemək yeri. Ali başkomandan istəyirəm, mən İlham Əliyevin də arxasındayım, Ali başkomandan. Sizdən sabah hamısı yalan. Sizin o yazdığınız qələmi heç kim poza bilməz. Ancaq bunlar pozur, niyə pozur? Arxaya keçəsən ki, pozur. Yanlış məlumat çatdırırlar, yanlış. Dəli döyük, səyi döyük, mərkaman döyük. Biz də Azərbaycan vətəndaşı. Görsən, bu formanı balayanın nəsli geyinə bilir. Geyinməz. Niyə? Onların baş üstündə deyil. Onlar kişilər geyinə bilər. Yəni, Ali Başkomandan ev növbəmi istəyirəm. Ev növbədəyəm, evimi ver. Ay İlham Əliyev, ay mənim Ali Başkomandan. Komutanım, admiralım. Ev istəyirəm. Nədir bir otaqlı, iki otaqlı ev verir. Məni qutardı. Nizami rayonunda Qaraqarəvdə, mən Kirədə yaşam. Nizami rayonunda kristal çirkəti tihmədiyi yer qabda. Asfaltın ortasından dikir. O bir dənə bir otaqlı ev verir. Mən də deyim, yaşayayım deyim, Ali Başkomandan ev verir. Mən inanıram ki, Ali Başkomandan keçəm və çıxış edir ki, mənim nəvələrim sosial şəbəkədə nə varsa maaş çatdır. İndi mən Ali Başkomandan xahiş edirəm ki, o nəvələri də görsün, desin ki, Samir əmim var bir dənə qazi, ay babamız. Ona kömələ, evi yox. Mən bunu deyə bilərəm Ali Başkomandan. Mən də Azərbaycanım, qanım Azərbaycandır, Azərbaycanı da sevirəm, özümü də sevirəm. Mən Ali Başkomandan keçəm. Evimi, pensiyam bərpa olur.